təcavüz edən, hücum fəaliyyəti həyata keçirən, hücumda olan Rus ordusunun işarəsi gətirib Bakı buxtasını dinç məqsədlə, əgər dəniz oyunlarında, kubokunda iştirak etmək üçün gələn gəminin üzərinə vurdu. Buradan aydındır ki, bu Z işarəsi ilə, çünki onun hansı anlam daşıdığı, indiki dönəmdə hansı məna ifadə elədiyini hər kəs bilir ki, bu Rusiyanın hərbi gücünü, hərbi təcavüz niyyətini ifadə edir. Hesab edirəm ki, Bakı buxtasına gələn Rus gəmilərində Z işarəsinin olması Azərbaycana hədəf xarakteri daşıyır. Bu sözləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, siyasətçi Fuad Qəhrəmanlı bildirib. O, əlavə edib ki, gəmilər hər il bu vaxtı Bakı buxtasına gəliblər. Lakin Ruslar bu dəfə Ukrayna ilə müharibədə istifadə etdikləri işarə olan gəmiləri göndərib. Ətraflı öz dilindən dinləyək. Deməli, bu Rus gəmilərinin Bakıya gəlməsi daha çox siyasi, hərbi məsələ olmaqdan daha çox siyasi və mənəvi məsələdir. Niyə? Çünki bu ənənəvi bir səfərdir. Dəniz qüvvələrinin keçirdiyi bir kubok var. O kubokda iştirak üçün də ənənəvi olaraq Rus gəmiləri Bakı buxtasına hər il bu vaxtlar gəlirlər. Ancaq bu məsələnin problemli tərəfi nədən ibarətdir? Bizim dəyərli tamaşaçılarımızdan nəzərini onu çatdırın. Bu dəfə Rusiya həmin gəmilərin üzərində Z işarəsi ilə onları Bakı buxtasına göndərdi. Və bu Z işarəsi bütövlükdə Rus dövlətinin simvolu deyil, bu Ukraynaya təcavüzün simvoludur. Yəni, Rusiyanın başqa ərazilərindəki o hərbi qüvvələrində Z işarəsi ilə işarələnmir. Bu, Ukraynaya müdaxilə prosesində meydana çıxıb və o necə ki, o xas faşizmin simvoluna çevrilmişdir. Z də çevrilib Rus hərbi təcavüzün o simvoluna. Və indi həmişə Z-siz, Z işarəsi olmadan Bakı buxtasına gələn əvvəllər bu gəmilərin üzərində bugün həmin o Z işarəsinin olması məhz Azərbaycana o hədə xarakteri daşıyır hesab edirəm ki. Çünki onu Z-siz də göndərə bilərdi. Bura Ukrayna deyir ki, burada savaş getmir ki, nədən o təcavüz edən, hücum fəaliyyəti həyata keçirən, hücumda olan Rus ordusunun işarəsi gətirib Bakı buxtasına dinç məqsədlə, əgər dəniz oyunlarında, kubokunda iştirak etmək üçün gələn gəminin üzərinə vurdu. Buradan aydındır ki, bu Z işarəsi ilə, çünki onun hansı anlam daşıdığı, indiki dönəmdə hansı məna ifadə elədiyini hər kəs bilir ki, bu Rusiyanın hərbi gücünü, hərbi təcavüz niyyətini ifadə edir. Ona görə də indi bu işarə ilə gəmini bura göndərmək, o demək ki, Azərbaycana da bir növ subliminal mesaj verilir ki, Azərbaycana da münasibətdə biz Ukraynaya davrandığımız kimi davrana bilərik. Yəni, Rusiya istədiyi vaxt burada həmin o Z işarələr hərbi qüvvələrinə göndərə bilər. Z varsa, deməli, burada hərbi müdaxilə var, hərbi aqressiya var. Əslində, burada siyasi, psixoloji baxımından Azərbaycana hədə gəlmək anlamı vardır. Bunu biz doğru anlamalıyıq. Və çox təəssüf ki, Azərbaycan tərəfi bunu susqunluqla qarşılayır. Azərbaycan bunu adekvat reaksiya vermir. Hesab edirəm ki, Azərbaycan tərəfi o Z işarəsinə görə izahat istəməli idi və gəmiləri qəbul eləməkdən imtina etməli idi. Azərbaycan sərhədlərinə, bu Bakı buxtasına həmin gəmilərin yaxınlaşması icazə verilməməli idi. Əgər sən dinç məqsədlə o dəniz oyunlarında iştirak edirsənsə, onda zəhmət çək o Z işarəsinin üstündə kraskala. Onunla gəlməyə ehtiyac yoxdur. Yəni biz dövlət kimi öz qırmızı belə deyək, xəttimizi qarşı tərəfə göstərməliyik. Ancaq təəssüf ki, biz rusların qarşısında elə mütü davranırıq ki, onlar istədiyi formada bizim üstümüzə gəlirlər və biz buna susqunluqla qəbul edirik.